Bismillahirrahmanirrahim. Esselamu alal Hüseyin ve ala evlad al Hüseyin ve ashab al Hüseyin. Aziz ve değerli izleyicilerimiz, inşallah sizinle ənənəvi olarak silsile verilişlerimizin artık 5-incisine gelip çatmışıq. Bugün değerli qonaqlarımızı mövzuya keçməzdən əvvəl sizə təqdim etmək istəyirəm. Abşeron rayon Resulullah Məscidinin imamı Mirkazım Kazımlı ve həmçinin Abşeron rayon Qobu qəsəbə imamı Hüseyin Aleyhisselam Məscidinin imamı Abbasov Əli Hüseyin. Hər iki qonaqlarımızı salamlayırıq və diqqətinizə çatdırmaq istəyirik ki, bugünkü mövzumuz sizinlə bərabər İmam Hüseyin məclislərinin keçirilməsinin əhəmiyyəti haqqında olacaq. Əlbəttir ki, hicrətin 61-ci ilində baş vermiş bu qanlı olay bugünə qədər qəlblərdə yaşamaqdadır. Və bu qəlblərdə iman sevgisi, vətən sevgisi, əhl-i beytə bağlılıq özünü açıq-aşkar göstərməkdədir. Sadəcə taleyimizə bu il məhərrəm məclislərini evlərimizdə İmam Hüseyin Əleyhisselamın əzadarlığını keçirilməsi də yazıldı və hər bir inanclı bunu anlaşıqlı qarşılayaraq bu pandemiya dövründə virusun yoluxması qapalı məkanlarda daha əlverişli şərait hiss olunur onun üçün. Ona görə də qeyd etdiyimiz kimi bizim inanclılarımız bu dövrdə, yəni xüsusi karantin dövründə həm Ramazan bayramında, həm də Qurban bayramında operativ qərargahın, tibb işçilərinin buyruqlarını çox anlaşıqla qarşıladılar. Və bizim Sumqayıt Şəhər Cümə Məscidinin nəzdində fəaliyyət göstərən video roliklər vasitəsilə əzadarlığı sanki məscidlərdən evlərinizə gətirməyi bacardıq. Bunun müqabilində öz təşəkkürümüzü xüsusilə Qafqaz Müsəlmanlar İdarəsinin Abşeron, Sumqayıt və Xızıqazlığına edirik. Və inşallah ilk sualımızı dəyərli seyyidimizə, dəyərli ilahiyyatçımıza vermək istəyirik ki, məclis keçirmək, yəni İmam Hüseyin Əleyhisselamın məclisini keçirmək nəyə görədir və bu məsələ insanların həyatında nə qədər əhəmiyyət kəsb edir. Buyurun. Bismillahirrahmanirrahim. Hürmətli Samid müəllim, çox gözəl bir mövzuya toxundunuz. Allah Teala Qur'an-ı Kerimdə Hazreti Peygamber sallallahu aleyhi ve sellemə buyurur ki, insanlara Eyyamullahı xatırlat. Bismillahirrahmanirrahim. Ve ləqəd ərsəlnə Musa bi əyətinə ən əxric qavməkə minə zulüməti iləm nur وَذَكِّرْهُمْ بِأَيَّامِ اللّٰهِ اِنَّ فِي ذَٰلِكَ لَآيَاتٍ لِكُلِّ سَبَّارٍ شَكُورٍ Həqiqətən biz Musa'nı öz nişanələrimizlə, yəni möcüzələrimizlə göndərdik ki, öz qövmünü nadanlıq, itaətsizlik və küfür zülmətlərindən çıxartsın və imana tərəf çəksin və Allahın günlərini, yəni insanların yadına salsın ki, həqiqətən bunda bu günləri xatırlamaqda hər bir səbir və şükür edən insan üçün nişanələr var. Və buradan qarşıya belə bir sual çıxır ki, görəsən Allahın günləri deyəndə nə nəzərdə tutulur? Hazreti Musa aleyhisselam və digər peyğəmbərlər bizlərə hansı günləri xatırlatmaq istəyirlər? Və peyğəmbərlərin vəzifəsidir ki, Allahın günlərini insanlara xatırlatsınlar. İndi qarşıya belə bir sual çıxır ki, məgər bütün günlər və məkanlar Allahın deyilmi? Təbii ki, bütün günlər və məkanlar Allaha məxsusdur. Amma bəzən bir şahid olur ki, məsələn, Beytullah, yəni Allahın evi kimi ibarələrdən də, sözlərdən də istifadə olunur. Yəni, ora xüsusi bir yerdir. Məkkədə yerləşən Kəbə evi xüsusi bir yerdir. Və şahid olur ki, günlər içərisində Yevmul Cüm'ə, Cümə günü var. Və yaxud da gecələr içərisində Leylətur Qədir, Qədir gecəsi var. Və yaxud aylar içərisində Şəhr-ü Ramazan, Mübarək Ramazan ayı var. Və təfsir alimlərinin biz kitablarına nəzər salanda görürük ki, onlar xüsusi günləri qeyd edirlər. Həzrət Peyğəmbər sallallahu aleyhi və aleyhi və səlləmin dünyaya gəldiyi gün və Peyğəmbərlərin küfrə qalib gəldikləri gün, bidətin aradan getdiyi gün, ədalətin bərpa olunduğu gün və inşallah İmam Zaman ağamız Əcəlallahu Teala Fərəcəhu Şərifin qiyam edəcəyi gün və Yevmül Qiyamə qiyamət günü. Yəni, bunlar xüsusi günlərdir və bu günləri xatırlamaqla insan bir daha hidayət olunur. Və Allahın buyurduğu kimi, فَذَكِّرْهُمْ بِأَيَّامِ اللَّهِ
onları Allah'ın günlerini yadına sal. Ve bu da insanların hidayetine getirip çıxardır. Ve Allah'ın yer üzünde olan hüccetleri var. Məsum imamlarımız var. Ve onların da mövlud günleri ve onların da dünyadan getdikleri günde Allah'ın günleri hesab olunur. Böyük İslam Peygamberi Hz. Muhammed sallallahu aleyhi ve sellem dünyaya geldiği gün, biz hadislerde var ki, şeytan çok narahat oldu ve həmin o geceni ağlayarak keçirtdi. Cenab-ı Cebrail aleyhisselama sual elədi ki, bu ne gecedir belə, ne xüsusi gecedir belə ve Hz. Cebrail aleyhisselam buyurdu ki, bugün Böyük İslam Peygamberi Hz. Muhammed sallallahu aleyhi ve sellem dünyaya gelir. Ve ona göre de hemen günde qeyd eləmək, Eyyamullah'dır, Yevmullah'dır, Allah'ın günüdür ve bugün de biz qeyd eləməliyik. Ve Hz. Ali aleyhisselam kimi bir şəxsiyyət ki, Allah Teala onu Kabe evin içerisinde dünyaya getirdi. Fatime binti Əsəd Hz. Ali aleyhisselamın anasıydı ve ona nida olundu ki, udxuli, daxil ol o evə. Ve orada Hz. Ali aleyhisselam dünyaya geldi. Ve o gün de Yevmullah'dır. O gün de qeyd eləmək lazımdır. Ve həmin o şəxs ki, Kabe evində dünyaya gəlmişdi, sonra mənfur, fasik bir insanın əli ilə illər ötəndən sonra Kufə məsidində aqsaqqalı alqana boyandı. Ve o günü de Yevmullah'dır. O gün de qeyd eləmək lazımdır. Ve bu səbəbdən de Allah Teala bəlkə də istədi ki, Hz. Əleyhissalamın adı daimi yaşamağına ötəri öz evində dünyaya gətirdi ve Qədir gecələri ilə Əli aleyhisselamı əlaqələndirdi ki, heç vahiyyatdan çıxmasın. İndi gəldik İmam Hüseyn aleyhisselama. İmam Hüseyn aleyhisselam Kərbəlada 72 şühədə ilə mənfur, münafiq orduya qarşı dayandı və şəhid oldu və İslam dininin öz məcrasından çıxmağa qoymadı və İslam dinini yenidən öz məcrasına qaytardı öz qanı ilə. Ve İmam Hüseyn aleyhisselamın qiyamı olmasaydı, İslam öz məcrasından çıxacaqdı. Ve İmam Hüseyn aleyhisselamın qiyamının nəticəsində bugün Quran da, İslam da, Əhl-i Beyt də müsəlmanların əlindədir. Təşəkkür edirik Seyyid, dəyərli fikirlərinizə görə. Tarixi mənbələrdə göstərilir ki, İmam Hüseyn aleyhisselamın bütün səhabələri, Şəhadət şərbətini içməzdən əvvəl iki cümlə ilə tarixin yaddaşında qalmışdı. Bu cümlələrdən biri Ar-Radid, Ya Əba Abdullah. İkinci cümlə isə, ikinci kəlmə isə bundan ibarət idi ki, Əvəfit, Ya Əba Abdullah. Yəni bu kəlmələrin dilimizə olan mənası nədən ibarətdir? Məna bundan ibarət idi ki, Ey Hüseyn, biz sənə vəfa edə bildikmi? Sən bizdən razı qaldın mı? Yəni bu dövrdə də, yəni xüsusən hazırki vəziyyət İmam Hüseyn əzadarlığının məscidlərdə keçirilməsi müvəqqəti olaraq dayandırılıb. Biz bu vəfanı, İmam Hüseyn əleyhissalamın bizdən razı qalmasını bütün hallarda evimizdə də, ailəmizdə də birlikdə keçirə bilərik. Sualımız isə bundan ibarətdir dəyərli hacımıza ki, İmam Hüseyn əleyhissalamın məclisini keçirmək ona vəfadarlıq kimi qeyd edilə bilərmi? Buyurun hacı. Sallallahu aleyke ya Eba Abdillah ve alel ervahi illeti hallet bi fenaik aleyke minni selamullah ebeden ma beqit ve beqiyel leylu vel nahar ve la cealahullahu l-akhirel ahdi minni li ziyaretikum Esselamu alel Hüseyin ve ala Ali ibnil Hüseyin ve ala evladil Hüseyin ve ala ashabil Hüseyin. Hürmetli Samir Məllim, evvela bugünkü günler Mahi Muharrəmül Hərəm aydı, şəhadət günlərdir. Bu münasibətlə başda ağamız, sərvərimiz Hz. İmam Zaman Ağa olmaqla bütün Əhl-i Beyt sevərlərə öz başsağlığımızı çatdırırıq və bugünkü gün bizi bu elişə dəvət etdiyinizə görə sizə və başda bölgə qazımız olmaqla bütün zəhməti keçən insanlara təşəkkür edirəm. Çox sağ olun. Və mövzuya gəldikdə təbii ki, Hz. Əbu Abdullah Hüseyn aleyhisselamın məclislərinin keçirilməsi ona vəfadarlıq, ona bir insanların, onu sevən insanların, müminlərin
məhəbbətinin nəticəsidir ki, bu da təbii ki, Quran-ı Kərimdən qaynaqlanır. Həzrəti Allah Təala Quran-ı Kərimin Şura surəsinin 23-cü ayəsində buyurur ki, Əuzu billahi minəşşeytanirracim. Qul la əsəlukum əleyhi əcrən illəl məvəddətə fil qurbə. Allah Təala Əhl-i Beyt əleyhissəlamın və Hazreti İmam Hüseyin əleyhissəlamın sevgisinin əsas qaynağı olaraq Şura surəsində buyurur ki, Peyğəmbər, de, sizdən bu 23 il ərzindəki sizə Peyğəmbərlik eləmişəm, bu Allahın risalətini sizlərə çatdırmışam, bunun müqabilində mənim Əhl-i Beytimə, mənim ailəmə məhəbbətdən, sevgidən başqa bir muzd, bir mükafat, bir əcr istəmirəm. Və kim bir yaxşı iş görsə, yəni daha artıq məhəbbət göstərərsə, bu onun üçün həmin işdə yaxşılıq, savab artırar. Onun təbii mükafatına ən azı 10 dəfə artıq əlavə edər. Həqiqətən Allah bağışlayan və qədir biləndir. Təbii ki, Əhl-i Beyt əleyhissəlamın sevməyin mənası Hz. İmam Sadiq əleyhissəlam buyurduğu kimi bizim aşiqlərimiz, yəni davamçılarımız bizim şad günümüzdə şad və qəmli günümüzdə qəmlənən insanlardır. Hz. İmam Sadiq əleyhissəlam başqa bir hədisdə buyurur, Füzeyldən soruşur, bizim məclislərimizdə, yəni İmam Hüseyn əleyhissəlamın əzadarlığında iştirak edirsənmi, oturursanmı? Dedi, bəli ağa. İmam əleyhissəlam buyurdu, bilirsən, mən o məclisləri nə qədər sevirəm? Hər kəs bu məclisdə gözündən bir damcı, bir damla yaş gətirsə, yaş axıtsa, Allah Təala onun bütün günahlarını bağışlayar. Sonra Peyğəmbər Xuda sallallahu aleyhi ve sellemlə belə buyurdu, onun nağıl olunur. Hz. İmam Hüseyin aleyhisselamın əzadarlarına Allahın səlamı olsun. Demək olar ki, İmam Hüseyin aleyhisselam əvvəl Peyğəmbər sallallahu aleyhi ve sellemin özü, İmam Əli aleyhisselam və Hz. Xanım Fatimə Zəhra sallallahu aleyhi Hz. İmam Hüseyin aleyhisselama əvvəl ilk ağlayanlardan olurlar. Bütün İslam raviləri qeyd edirlər ki, hər dəfə Peyğəmbər Xuda gözü İmam Hüseyin aleyhisselama sataşardı, sataşanda gözündən ixtiyarsız yaş tökərdi. İmam Hüseyin aleyhisselamın yeni dünyaya gələndə bir parçaya büküb Hz. Resulullah'a sallallahu aleyhi ve selleme təqdim edirlər. Gətirdilər Hz. Məhzərinə. Gördülər Peyğəmbər Xuda parçanı açır, uşağı öpür və yana-yana ağlayır. Hz. Xanım Fatimə Zəhra sallallahu aleyhi atasının bu cür şiddətlə ağlamasının səbəbini soruşanda Hz. Buyurdu ki, bu uşağı zülmünə Kərbəlada şəhid edəcəklər. Başını kəsib bacılarını, qızlarını əsir götürəcəklər. Hz. Xanım Zəhra sallallahu aleyhi göz yaşı içərisində soruşdu, atacan, o gün sən ya atası Hz. Əli aleyhisselam və mən olacağam mı? Peyğəmbər Xuda buyurdu, xeyr qızım, o gün nə mən, nə Əli, nə də sən, heç birimiz olmayacaq. Hz. Xanım Fatimə Zəhra sallallahu aleyhi ərz elədi, bəs o gün mənim balam Hz. Hüseyin aleyhisselama kim əza saxlayacaq? Peyğəmbər Xuda sallallahu aleyhi ve sellem buyurdu, qızım, narahat olma. Ümmətimdən olan kişi və qadınlar hər il bir yerə toplaşıb, oğlu ölən ana kimi sənin Hüseyin aleyhisselama, sənin Hüseyini və ağlayacaqlar. Yenə də İmam aleyhisselam başqa bir hədisdə buyurur, Hüseyin aleyhisselamın əzadarları mənim qardaşlarımdır. Xüsusi mənim qardaşlarımdır. Kərbəla faciəsinin əsl varisi İmam Zeynül Abidin aleyhisselam idi.
Gəlin görək o Həzrət İmam Hüseyn Aleyhisselamın şəhadətindən sonra Kərbəla məktəbinin yaşaması üçün nələr etdi, hansı işlər gördü. O Həzrət Aleyhisselam hüdudən 33 il, 34 il imamət dövrü olub. Demək olar ki, onun zamanı bütün məsumların zamanından daha çətin idi, bildiyiniz kimi. O, 6 Əməvi xəlifəsinin zamanında yaşayırdı. Onlardan biri Əbdülmələk Mərvan və Əbdülmələk Mərvan idi ki, 21 il xilafətini qəsb edib müsəlmanların rəhbərliyini ələ keçirmişdi. Mərvan o şəxs idi ki, rəsmən cümə xütbələrindən İttəqullah kəlməsini çıxarmaq əmrini verib, əmr-i bir mərufə nəhyəz minkəri qadağan etdi. Və bunların nəticəsində hər kisədən azan və Quran səsləri ucadan Mədinətül-Nəbidə bunların nəticəsində hər kisəsindən azan və Quran səsləri ucalan Mədinətül-Nəbidə açıq-aşkar fasad məclisləri quruldu. Siz təsəvvür edin ki, bunun sərkərdələrindən biri Həccac ibn Yusuf idi. Bəli, belə bir zamanda alimlər yazırlar ki, İmam Səccad əleyhisselam 15-ə yaxın istiqamətdə çox mühüm fəaliyyətlər göstərib. O cümlədən çox dərin, məhfumlu dualar, xüsusi bildiyiniz kimi, Həzrət İmam Səccad əleyhisselamın zamanı çox çətin idi, sözlərin adi qaydada deyə bilmirdi, bəzi sözləri dualar vasitəsilə insanlara çatdırırdı. Təbii ki, bu da bildiyiniz kimi çox məruf bir kitab olan Həzrətdən Səhifə-i Səccadiyyə kitabında onun dualarını oxumaq olar. Və o cümlədən çox dərin məfhumlu dualar xüsusi tələbə və alimlər yetişdirmək, qul azad etmək və bunların hamısından daha mühüm Kərbəla hadisəsini diri saxlamaqdır. Bəli, bu Kərbəla hadisəsini diri saxlamaq, Kərbəla hadisəsində əzadarlıq eləmək, Həzrət İmam Hüseyn əleyhissalama əza saxlamaq təbii ki, Həzrətə olan bir vəfadarlıqdır. Bu günləri Allah təbarək və təala bizim Azərbaycanımızın torpaqlarının bütövlüyü uğrunda öz canlarından keçmiş Azərbaycan şəhidlərimizi qəriq rəhmət eləsin. Son iyul şəhidlərimizdə Polad Həşimov, ondan qabaq Mübariz İbrahimov və onların simasında digər qəhrəman Azərbaycan oğullarını Allah qəriq rəhmət eləsin, Allah onları da Kərbəla şəhidləri ilə məşhur eləsin. Təbii ki, şəhidlər daim yaşayır, daim insanların qəlbində özləri üçün yer tuturlar və o cümlədən də İslam şəhidləri və Həzrət İmam Hüseyn əleyhissalam və onun yaranı 72 şəhid, onunla şəhid olan 72 nəfər, onlar da İslam yolunda Allahın dininin müdafiəsi uğrunda öz mübarək qanlarını axıtdılar və bugünkü gün İslamın bizim əlimizə gəlib çatmasında bizim onlara, yəni ki, çox böyük ehtiyacımız var. Biz onlara borcluyuq. Yəni bugünkü gün İslamın, Quranın tam şəkildə bizə gəlib çatmasında təbii ki, bilavasitə Həzrət İmam Hüseyn əleyhissalam və onun yanında şəhid olanlara borcluyuq. Allah təşəkkür edirik hacı, Allah razı olsun dəyərli fikirlərinizə görə və belə anlaşıldı ki, bəli, bu əza məclisləri şəhidliyi, şəhadəti yaşatmaq üçün, onun təbliği üçün əsas və önəmli məsələlərdən biridir. Və bu əza məclislərini təkcə adi insanlar yox, hətta Həzrət İmam Hüseyn əleyhissalam şəhadətə yetişməzdən əvvəl babası Rəsulallah belə nəvəsi üçün ağlamış və onun çox acınacaqlı şəkildə, amansızcasına hicrətin 61-ci ilində Kərbəla çölündə şəhadətə yetişməyini xəbər vermişdir. Belə bir misal vardır, deyim vardır ki, hər gün aşuradır, hər yer Kərbəladır. Yəni, bu deyim əslində öz-özlüyündə formalaşmamışdır. Ümumiyyətlə, İmam Hüseyn əleyhissalamın məclisləri
bu hadisəni bugünə qədər yaşanmasında rolu olduğunu demək düzgündürmü? Görəsən, Hz. İmam Hüseyn əleyhissalamın məclisləri keçilməsəydi, onun bu qiyamı bugünə qədər yaşayacaqdırmı? İstərdik ki, bu fikirləri bizimlə dəyərli seyyidimiz bölüşsün ki, bu məclislərin İmam Hüseyn əleyhissalamın hadisəsinin bugünə qədər yaşamasında hansı rolu var və yaxud hansı səbəbləri var? Buyurun, seyyid. Çox sağ olun, Quranın Mübarək Həz surəsinin 32-ci ayəsində Allah Teala buyurur: "Zəlikə və men yu'azzimu şə'airəllahi fə innaha min təqvəl qulub." Yəni kim Allahın nişanələrinə ehtiram göstərsə, şübhəsiz bu ehtiram qəlblərdəki təqvadan hasil olur. İmam Hüseyn əleyhissalam Allahın nişanələrindən biridir. Və İmam Hüseyn əleyhissalam bayağı da qeyd elədiyimiz kimi öz qiyamı ilə İslamı öz məcrasına qaytardı. Və mən Mədinədən çıxanda İmam Hüseyn əleyhissalam qardaşı Muhammed ibn Hənəfiyyə bir vəsiyyətnamə yazır. Mən hamısını oxumaq istəmirəm, bəzi kəlmələrimi burada qeyd eləmək istəyirəm. İmam Hüseyn əleyhissalam buyurur ki: "Və inni ləm əxruc əşirən və lə bətrən və lə mufsidən və lə zalibən." Mən Yəni, bütün insanlar bilsinlər ki, mən nə vəzifə pərəstliyə görə, nə məqam pərəstliyə görə, nə fəsad törətməyə görə, nə zülüm törətməyə görə çıxmıram. Yəni, qiyam eləmirəm. Və innəmə xərəcdu li tələbil islah fi ümməti cəddi sallallahu aleyhi və aleyhi və səlləm. Və mən babam Peyğəmbərin ümmətində islahat aparmaqdan ötəri qiyam eləyirəm. Uridu ən əmura bil məruf və ənha ənil münkər. Mən istəyirəm ki, yaxşılıqlara dəvət edeyim və pisliklərdən çəkindirim. Və əsirə fi bisirəti cəddi və əbi Əli ibn Əbi Talib. Və istəyirəm ki, babam Peyğəmbərin və atam Əli ibn Əbi Talibin yolu ilə gedəm. Yəni, biz görürük ki, o zaman doğrudan da İslam cəmiyyəti artıq Yezid kimi bir fasidin əli ilə dəyişilirdi və bidətlər gətirilirdi. Və İmam Hüseyn əleyhissalam bunu bildirdi ki, yəni mən heç vaxt razı olmaram ki, sən Peyğəmbərin kürsüsündə əyləşəsən və İslam xəlifəsi iddia edəsən və fəsad törədəsən, mən buna yol verməyəcəm və İmam Hüseyn əleyhissalam dediyi sözə də əməl elədi. Və tarixə də biz nəzər salsaq görərik ki, mən de Azərbaycan xalqından danışmaq istəyirəm, biz tarixən bu məhərrəmlik ayını, aşuranı qeyd eləmişik indi. Təbii ki, indi pandemiya dövrünə təsadüf eləyib, yəni bu da başa düşüləndi. Yəni insanlar evlərində də bunu qeyd edə bilərlər. Əsas odur ki, yəni babalarımız yaşadıblar bunları. Bəli. Və bu günümüzə gətirib çıxardıblar. Və bayaq qardaşımız şəhidləri qeyd elədi. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Amin, Allah onları Kərbəla şəhidlərindən məşhur eləsin. Mən Mübariz İbrahimovun da məktubunu yəqin ki, hamımız oxumuşuq və orada da Yəni, görünür ki, bu İmam Hüseyn əleyhissalamın məktəbindən dərs alıb və vətənsevərlik hər bir Azərbaycan vətəndaşının canındadır və İmam Hüseyn əleyhissalamın məktəbi bizim dəyərlərimizə daxil olub, milli mənəvi dəyərlərimizin tərkib hissəsinə daxil olub və şəhid olan insan ilk öncə mən özüm də yəni, o insanlarla söhbət eləmişəm, deyir ki, biz İmam Hüseyn əleyhissalamla öyrənmişik şəhadət yolunu. Ona görə də İmam Hüseyn əleyhissalam insanları nəyə dəvət elədi? Əmr bi məruf, yəni yaxşılıqlara dəvət elədi və pisliklərdən çəkindirdi. Bu günlərimdə yəni ictimai insanlar arasında görürsən ki, ictimai qınaq var. Yəni bunu eləmə, bu düz hərəkət deyil, yəni bu olmalıdır. Əmr bi məruf, yəni yaxşılıqlara dəvət və pisliklərdən çəkindirmək. Quran-ı Kərimdə Allah Teala müsəlmanlar üçün buyurur ki, "Kuntum xeyrə ümmətin uxricət linnas, təmuruna bil məruf və tənhavuna anil münker." Və tu'minuna billah. Siz müsəlmanlar insanların içərisində zahir olmuş ən yaxşı ümmətsiniz. Bəyənilən işə əmr edirsiniz və çirkin işlərdən çəkindirirsiniz və Allaha iman gətirirsiniz. İndi İmam Hüseyn əleyhissalam da müsəlmanları nəyə dəvət edirdi? Yaxşılıqlara və pisliklərdən çəkindirirdi və imamın bu sözləri və sözünün üstündə dayanması olmasaydı Bu günlərim müsəlmanlar bəlkə də baş aşağı olacaqdılar və Yezidə qarşı dayanmasaydı, bütün müsəlmanların baş aşağı olunacaqdı. Çünki Yezid şəhvətpərəst,
geceleri səhərə kimi əyyaşlıqla keçirən bir insan idi və belə bir nadürüstün müsəlmanlara hakim olması müsəlmanlar üçün çox ağır olacaqdı. Və bu məclisləri yaşatmaq təbii ki, təkcə biz də bunları imamlarımızın həyatından örnəyə götürmüşük. Bir qardaşımız qeyd elədi, İmam Cəfər-i Sadiq aleyhisselam bir hədisin mən demək istəyirəm, atası İmam Muhammed Baqir aleyhisselamdan buyurur ki, və yəmru mən fi darihi bilbuka bilbuka aleyhi və yuqimu fi darihi musibətəhu bi izharil cəzə aleyhi deyir, evdə olanda İmam, deməli, evdə olan hər bir kəs İmam Muhammed Baqir aleyhisselam İmam Hüseyn aleyhisselama ağlamağa göstəriş verirdi. Və İmam Hüseyn aleyhisselama ağlamağı istəyirdi, izhar eləsinlər ailə və evində məclis təşkil edirdi. Məclis təşkil eləmək nədir? Yəni, bir neçə nəfərin əyləşib bir söhbət, bir mövzu haqqında danışması. Və biz də bu günlərin bu da bir məclisdir. Bəli. Allah sizdən razı olsun. Yəni, bizi dəvət eləmişsiniz, biz də danışırıq və kimlərsə eşidir və ondan faydalanır. Fərq eləmir. Əsas məsələ odur ki, İmam Hüseyn Aleyhisselamın məktəbini yaşadıq. Allah razı olsun Seyyid, təşəkkür edirik dəyərli fikirlərinizə görə. Əlbəttə İmam Hüseyn Aleyhisselamın əzadarlığının tarixi İmam Hüseyn Aleyhisselamdan sonra yaşamış 9 imamın hər birinin həyatında açıq-aşkar görülməkdədir. Yəni İmam Hüseyn Aleyhisselamın əzadarlığı bir növ onun ağrı acısına, onun amansızcasına qətlə getirilməsi, şəhadətə çatmasının bariz nümunəsidir ki, bu şəhadətdə əza məclisləri bir növ İmam Hüseyn Aleyhisselamla onu bildirmək istəyirsən ki, öz əza məclisinlə, öz matəminlə bildirmək istəyirsən ki, ya Hüseyn, əgər mən həmin dövrdə Hicrətin 61-ci ilində Kərbala çölündə olsaydım, səninlə bərabər batilə qarşı mübarizədə olardım. Yəni, əslində, əzadarlıq anlaşıqlı şəkildə olmalıdır. Bizim klassiklərimizin hər birinin həyatına nəzər salanda görürük ki, öz yaradıcılığında əzadarlığa, İmam Hüseyn əleyhissalama ən azı bir və yaxud bir neçə yaradıcılığında mühüm şeirlərini, nohələrini, mərsiyə və rövzələrini həsr etmişlər. Bu da onu göstərir ki, bəli, hər bir insan gücü yetdiyi qədər İmam Hüseyn əleyhissalamın təbliğatçısı olmalıdır. Kərbala qiyamını insanlara çatdırmalıdır. Kərbala qiyamının da əsas məqsədi qeyd olunduğu kimi hər iki dəyərli qonağımız şəhidlərimizi yad etdi. Yəni, şəhid Allah qatında ən uca məqama malik olan və heç bir dinin vermədiyi, yalnız İslamın ən yüksək rütbə adlandırdığı o məqamı insanlara çatdırmaqdan ibarətdir. Bizim duamız, bizim istəyimiz yalnız bundan ibarətdir ki, əgər Allah-u Teala razı olarsa, bizə də qismət edərsə, bizə də şəhadət şərbətini içməyi nəsib etsin inşallah. Yəni bu da əzadarlığın bir nəticəsidir ki, bəli, əzadarlıq bir növ şəhadət məktəbini və şəhidliyi diri çaxlayır. Bu məclisin keçirilməyi, yəni bütün növ məclislər, yəni qeyd olunur ki, artıq aşura günüdə, yəni hadisələrin kulminasiya nöqtəsi də yaxınlaşmaqdadır. Bunu mümkündür ki, hər bir insan öz evində Allahı ilə razı niyaz etməklə əza məclislərini keçirə bilər. Mütləq deyildi ki, bu məclislər məsciddə olsun. Çünki o məşhur deyimi də qeyd elədik ki, hər yer Kərbaladır, hər gün aşuradır. Bunun məsciddə və yaxud şəxsi evlərdə olması o qədər də əhəmiyyət və önəm kəsb eləmir. Bu məclislərin keçirilməyin mühümlüyü, yəni çox ali məqsədləri əldə etmək olur bu məclislərlə. Mühümlüyü barədə görəsən, böyük şəxsiyyətlərin, imamlarımızın hər hansısa bir göstərişləri varmı? Dəyərli hacımızdan bu barədə fikirlərini almaq istəyirik. Buyurun. Bismillahirrahmanirrahim. Allah Teala inşallah bizi Hazreti İmam Hüseyin Aleyhisselam'ın həqiqi əzadarlarından qərarlasın. Amin inşallah. Ben yine teşekkür ediyorum size Samir verdim ve bu imkanı bizim için yarattığına göre bizim Hoca Qazımıza ve bu işte bütün zahmet işleyen insanlara öz teşekkürümü bildirim. Bayaq qeyd elədiyim kimi Allah Tebaraka Teala Şura Suresinde Kur'an-ı Kerim Şura Suresinde buyurur ki Peygamber de ki قُلْ لَا أَسْأَلُكُمْ عَلَيْهِ أَجْرًا إِلَّا الْمَوَدَّةَ فِي الْقُرْبَى Yani ən əsası bizim için dəlil olan Kur'an-ı Kerimdir. Hz. Əbu Abdullah Aleyhisselamın Peygamber balasının matəmini qeyd eləməyin ən bariz nümunəsi
kaynaklanır Kur'an-ı Kerim'de. Yani Peygamber Kudana, Peygamber Kudaya Allah Teala buyuruyor ki sen 23 yıl ərzində ki Peygamberi eləmsən, gəldilər Peygamber Kudanın məhsələ dedilər, imkanlı insanlar vardı, şəxslər vardı, gəldilər Peygamberin məhsələ dedilər, ya Resulallah, sən Allah'ın Peygamberisən, bizim için zəhmət çəkmişsən, bizi zülmətdən nura çıxarmışsan, indi sənin müəyyən təşkilatı işlərin var, qonaqların gəlir, gedir, biz sənin ixtiyarında ev qoyaq. O vaxt ki, miniklərdən olar, dəvə qoyaq, və s. bir miqdar pul qoyaq. İndi əlimizdən nə gəlir sənin xidmətin deyir ki. Yəni bu xidməti ki, sən bizə eləmsən, bizi gətirmisən, zülmətdən nura çıxarmısan, Peyğəmbərliyin müqabilində biz sən qulluğundayıq. Peyğəmbər Xuda bir söz demədi. Ondan sonra Həzrəti Cənab-ı Cəbrail aleyhisselam Allah Teala tərəfindən bu ayəni gətirdi Peyğəmbəri Xudaya ki, Peyğəmbər deyilə bu 20 il ərzində sizə ki, Peyğəmbərliyi eləmişəm, bunun müqabilində sizdən mənim əhl-i beytimdən, məhəbbətdən, məvəddətdən başqa bir şey istəmirəm. Və təbii ki, Peyğəmbər Xuda dünyasından gedməmişdən qabaq bir neçə vəsiyyət eləmişdi. Çox məruf bir vəsiyyətlərindən biri də buydu ki, İnni tarikum fikum müttəqirin kitabəllah və itrəti. Mən sizin arazda iki əmanət qoyub gedirəm. Onlardan biri Allahın kitabı Qur'an-ı Kerimdir və digəri mənim əhl-i beytim, əhl-i beytimdir, mənim ailəmdir, mənim evlatlarımdir. İmam Hüseyin aleyhisselamı əza saxlamaq və Həzrətin müsibətinə görə göz yaşı tökmək İmam Hüseyin aleyhisselamın aşiqinin qəlbində olan məhəbbətdən təbii ki, irəli gəlir. İnsan göz yaşı tökərək İmam Əleyhisselama olan məhəbbətini artırar və İmam Əleyhisselamın düşmənlərinə qarşı qəlbində nifrət oyanar. Və dinimiz buyurur ki, əgər əza məclisi saxlayarsansa, bunu İmam Əleyhisselama mərifətlə saxlayacaq. Yəni, arifən bi həqqi mərifətlə bu məclisləri, bu əzanı saxlayır. Yəni, İmam Əleyhisselamın haqqını təkmil, kamil şəkildə anlayaraqdan, kamil şəkildə agahlı olandan sonra İmam Əleyhisselam üçün əza saxlar. İmam Əleyhisselamın necə şəxsiyyət olduğunu tanı, onun ali məqamından xəbərdar ol. Əgər bu cür əza saxlasaq, bizim üçün faydalı olar. Əks halda bu əzanın heç bir dəyəri və qiyməti olmaz. Bayaq buyurduğunuz kimi, hər bir İmam Hüseyin Aleyhisselamın aşiqinin bu ayda tək qara köynək, sinə vurmaq, müəyyən əza, mərsiyə demək, roza demək, tək bunlarla bitmir. Həzrəti İmam Hüseyin Aleyhisselamın əzadarlığı şərti deyil, bu günləri vəziyyətlə barışmaq lazımdır. Təbii ki, bütün dünyada bu günləri karantin şəraitində yaşayırlar insanlar, pandemiya vəziyyətindədir. Təbii ki, bu necə təhsilə, iqtisadiyyata, başqa sahələrə... Demək olar ki, bütün sahələrə. Bütün sahələrə təsir göstərdiyi kimi, təbii ki, bugün bizim də, yəni ki, məscidlərimizə, bizim də dini rituallara öz təsirini göstərir. İndi şərti deyil, indi məsciddə yığılışasan bir yeri toplaşmaq, bu tək bizim, məsəl üçün, qərargahın, təbii ki, beynəlxalq səhiyyə təşkilatının tövsiyələri əsasında. Ümumdünya səhiyyə təşkilatının tövsiyələri əsasındadır. İndi bu vəziyyətlə barışmaq lazım, bunu evlərimizdə də eləyə bilərik ki, öz, eləyəcəyik ki, necə ki, eləyirik də öz ailəmizlə, 3-4 nəfərlə, 5-6 nəfərlə, bayaq ağam qeyd elədiyi kimi necə bunu bizə gətirib çətinliklə çatdırıblar bu əmanəti. Biz də gərək gələn nəsillərə bunu bacardığımız qədər bunu çatdıra bilək. Odur ki, Həzrət İmam Hüseyin Aleyhisselama əza saxlamanın əhəmiyyəti çox alidir, çox böyükdir və əza saxlamanın çox sayda bərəkətləri vardır ki, onların bəzilərini inşallah xidmətinizə çatdıracağım. Dinin həqiqətləri ilə, birinci budur ki, insan dinin həqiqətləri ilə tanış olur.
yəni Hazreti İmam Hüseyin Aleyhisselama əza saxlamaqların amillərindən biri budur ki, insan dinin həqiqətləri ilə tanış olur. Hər kim İmam Aleyhisselam məclislərində iştirak edir, İslamın həqiqətləri ilə tanış olar və İmam Hüseyin Aleyhisselamın haqqında olan mərifəti artar. İnsan dərk edər ki, Quran və itirət bir-birindən ayrılmazlar. Bayaq qeyd elədiyim hədisdə Peyğəmbər Xuda buyurur ki, bu iki əmanətçi qoyub sizin arasında gedirəm. Bunlar ta Hoz-i Kosərin qiyamət günündə behişdə Hoz-i Kosərin kənarında mənimlə görüşünə qədər bir-birindən ayrılmazlar. Bu, bir daha bunun bariz nümunəsidir ki, Hz. İmam Hüseyin Aleyhisselama əza saxlamaqla biz əslində Quranın diri qalmağını təmin edirik. İkinci günahların bağışlanmasıdır Hz. İmam Hüseyin Aleyhisselama əza saxlamağın amillərindən biri. İmam Hüseyin Aleyhisselam buyurur, əgər İmam Hüseyin Aleyhisselamı ağlasan, o halda ki, göz yaşın üzvə axa, Allah sənin kiçik və böyük az və ya çox günahları nəyər, bağışlayar. Və üçüncü, Hz. İmam Hüseyin Aleyhisselama əza saxlamağının bərəkətlərindən behişdə sakin olmaq. İmam Baqir Aleyhisselamla hədis var ki, Həzrət buyurur, hər bir mümin ki, İmam Hüseyin Aleyhisselamın matəmində gözündən yaş dökər, o həddə ki, üzünə axar, Allah onun üzün Allah onu uzun zaman behişt otaqlarında sakin. İmam buyurur ki, hər kim, hər bir mümin ki, İmam Hüseyin Aleyhisselamın matəmində gözündən yaş dökər, o həddə ki, üzünə axar, Allah onu uzun zaman behişt otaqlarında sakin edir. İmam Sadiq Aleyhisselam buyurur, hər kim İmam Hüseyin Aleyhisselamın haqqında şeir oxuyar və ağlayar və bir nəfəri ağladar, behişt hər ikisi üçün vacib olar. O kəs ki, İmam Hüseyin Aleyhisselamın onun yanında yada salınan zaman milçəyin qanadı qədər gözündən yaş tökə, əcri Allah yanındadır. Və onun üçün behişdən başqasına razı olmaz Allah təbarak təala. Hazreti İmam Sadiq Aleyhisselam başqa yerdə buyurur, hər kim İmam Hüseyin Aleyhisselamın əzadarlığında ağlayar və ya başqasını ağlada və ya özünü ağlamaqlığa, yəni ağladanlara oxşada behişd ona vacib olar. Və dördüncü, Hz. İmam Hüseyin Aleyhisselamın əzadarlığında iştirak eləməyin bərəkətindən bu məclisdən şəfa tapmalıdır. Bu məclisin böyük əzəməti var. Hz. İmam Hüseyin Aleyhisselam məclisinin bərəkətlərindən biri də budur ki, bu məclisdə şəfa tapmaq olur. Mərhum Ayətullah bir ucudə 90 yaşına qədər eynək taxmazdı. Və bunun səbəbini ondan soruşanda o bozorcuvar buyurardı ki, mən buna görə Hz. İmam Hüseyin Aleyhisselamın əzadarlıq məclislərinə borcluyam. Evet, təşəkkür edirik hacı, Allah razı olsun. Dəyərli izləyicilərimiz, bir daha diqqətinizə çatdırmaq istəyirik ki, bu silsilə tədbirlər ona görə qeyd olunur ki, siz inanclılar, siz əziz İmam Hüseyin Aleyhisselamın aşiqləri heç də məclissiz və yaxud hər hansısa bir marifləndirmə olmayan verilişdən kənar qalmayasınız. Və bu cür şəraiti bizim üçün yaratdığı üçün bir daha Qafqaz Müsəlmanlar İdarəsinin Abşeron Sumqayıt Xızı Qazılığına təşəkkür edirik və həmçinin Abşeron rayon Gücdək Qəsəbə Rəsulullah Məscidinin imamı Mirkazım Kazımlıya və həmçinin Qobu Qəsəbə İmam Hüseyin Aleyhisselam adına olan məscidin imamı Abbasov Əli Hüseynə təşəkkür edirik ki, dəyərli vaxtını ayırıb bizə qoşuldular, bizimlə bərabər fikir mübadiləsi apardılar. Və salamu aleykum, təhiyyətən ləkum. Allah sizdən razı olsun.